İrəvanda yanacaq doldurma məntəqəsində partlayış baş verib. 3 nəfər yaralanıb. Bu barədə Ermənistan Daxili İşlər Nazirliyinin xilasetmə xidməti məlumat yayıb. Bildirilib ki, sentyabrın 21-də saat 16:43-də Milli Böhran İdarəetmə Mərkəzinə İrəvanın Sebastiya küçəsində yerləşən yanacaq doldurma məntəqəsində partlayış baş verdiyi barədə siqnal daxil olub. Hadisə yerinə 4 döyüş briqadası gəlib. İlkin məlumata görə partlayış yanacaq doldurma məntəqəsinin texniki hissəsində baş verib.